Allah. Ne diyor Şehdülle Selman isteyen renk var. Aferin sen, aferin sen. Nar verin. Kukku nar. Sağ ol, duş olsun balam. Ayva vereyim mi Lalesi'ye? Kaşığın ucunda al. Çoxdur. Ay sağ ol, tük bura belə qatışdı. Biraz da, un qədərdir biraz da. Tük. Hə. Hə, belə səpələ. Ay sağ ol, saxla. Pul biberdən al. Dolduraq. Gəl bala bula atikməyə. Deyə sap qıyır.
Bir stəkan ilıq su. Yumuşaq bulqu bişiririk içliklə. Bir stəkan ilıq süd. 5 çay qaşığı fesuq. 2 çay qaşığı duruş qurumaya. Bir paçka da vanil. Bunları qarışdırırıq belə. ...700 gram un vururuq. Deməli, 7 stəkan. 1. Biraz yoğururuq. 150 gram yumuşalmış yağ. Deməli ki, dağınat var olan içində sarısını da bulkuların üstünə. Bir stəkan pesuq. Tuvarağın üstündə. Biraz kişmiş. Üç yumurtanı ağa. Biraz da duz. Karıştırırız. İçliyimiz. Balık gelecek. Thank you.
Kəsir üçün. Sərəsində çörək yapdırırıq, azmaz. Bunun birə şişməsi lazımdır. Bəs isti yerə qoy torpağın üstünə. Bizə hazır olana kimi. Bulqularımız. Ona limon da sal. Teşekkür ederim. Ne?
Bakın. Hmm. Gitmenin haftası. Sana ver ya. Yok yok. Ölerler. Şimdi şu balıklar lat tatlı olur. Şaha. Yaxşı olar.